Həsən, dünyada ən çox müsəlman nüfusuna sahib olan 8 ölkə hansılardır? Türkiyədən başlayır. Yəqin ki, Türkiyə sıralamada yüksək bir yerlərdə olar. Türkiyə bu sıralamada 8-ci sıradadır. Pakistan, Pakistan bu sıralamada 2-ci sıradadır. yəqin ki, birinci yerdə də İndoneziya olar, hə? Bəli, İndoneziya bu sıralamada 1-ci yerdə. Sonra. Misir ola bilər. Misir var sıralamada. Bəli, Misir bu sırada 6-cı sıradadır. Yəqin ki, İranda Türkiyə ilə yanaşı olar. Bəli, İran 7-ci sıradadır. Sonra. İpucu verə bilərsən? Cənubi Asiyada dövlətdir, paytaxtı isə Dəccə şəhəridir. Bangladeş. Bəli, Banqladeş bu sırada 4-cü sıradadır. İraq var sıralamada. Xeyr, İraq bu sıralamada yoxdur. Azərbaycan yəqin ki, sıralamada yoxdur, amma yenə də qeyd edək ki, izləyicilərimiz də bilsin, neçənci sıradadır. İzləyicilərimizin nəzərinə çatdıraq ki, Azərbaycan bu sıralamada ilk onluqda yoxdur, lakin 30-cu sıradadır. Afrika ölkələrindən var. Bəli, Afrikanın ən çox əhalisinə sahib olan ölkə. Nigeriya. Bəli, Nigeriya bu sıralamada 5-ci sıradadır. Neçənci sıra qaldı? Sadəcə 3-cü sıra qaldı. Onu da izləyicilərimiz tapar. Onu da izləyicilərimiz siz taparsınız.